Herkese salam. Bugün size fabrikin 18. katalogundan olan siparişlerimi göstereceğim. Demek 18. katalog böyle görünürdü kızlar. Kıymetler yardımda değil, hemşe kimi. Eğer linki götürebilsem katalogun linkini koyabileceğim. Comment bölmesinde yerleştireceğim. Demek kısa olarak məlumat vermek istedim siparişler hakkında. Sonra da birinci katalog. 2022-ci ilin birinci kataloğu haqqında da qısa məlumat verəcəm. Bütün səhifələri göstərməyəcəm, sadəcə sərfəli endirimləri göstərəcəm sizə. Deməli, buradan başlayaq. Uşaqlar üçün olan seriyadan Lovely Moments, əgər düz oxuyuramsa, 3 yaşından yuxarı xanımlarımız üçün olan seriyadır bu. İki məhsul götürdü də həqiqətən yaxşı endirim idi. Xanım yararlandı endirimdən. Sonra bunu ev üçün götürmüşəm. Limon və nanə səhv eləmirəmsə, əgər tapıb oxuya bilsəm adını. Bəli, limon və nanə ən çox sevdiyim qoxulardan biri idi. Oh, çox qəşəng. Bildiyiniz kimi mən bu məhsulu heç bir şirkətin məhsuluna dəyişmərəm. Çünki çox razıyam Faberlic-Home'un qabıymaq üçün olan vasitəsindən. Sonra burada rəfiqəm sifariş edib iki məhsulu. Bu həm xalçılar üçün, həm də divan üzlüyüləri üçün olan təmizləyici vasitədir. Bu da hamımızın sevimlisi çofqa və bültələr üçün olan nanə qoxulu məhsuldur. Sonra Greenly'nin hava təmizləyici məhsulları Asfijitil deyimdə endirim dedi, həm də yaxşı endirim dedi. 3.89 idi səfirəmsə katalıq qiyməti. Və Faberlic Baby seriyasından olan bu şampun artıq necədən Zəfərçi xanım sifariş eləyir. 0 plusu, yəni uşaq doğulduğu andan bu məhsullarla uşağı yuyundura bilərsiniz. Sonra əlcəklər təqdim edeyim sizə qızlar. Katalıq qiyməti 12 manat idi səhv eləmirəmsə. Bunu göstərmək istəyirəm sizə, çox qəşəngdir. Səhərdən buna baxıram. Niyə görə sakit danışıram? İndi xanımlar deyəcəklər ki, səs gəlmir. Uşaqlar yatıblar, gecə saat artıq 1-in yarısıdır. Ona görə yavaş danışıram. Əlcəkdən çox xoşum gəldi. Bu arada sensorludur. Yəni barmağında bilmirəm necə yerləşdiriblər, nə yerləşdiriblərsə telefonu idarə eləmək olur. Belə göstərim. İçi çox qəşəng, yumuşaqdır, istidir. Bilmirəm, böyük əli olan xanımlarda bu rahat oturacaq ya yox. Çünki mənim əlim balacadır və sıx oturdu mənim əlimə. Burada da yazısını da göstereyim. Artikulunda görürsünüz. Razmer SM yazılıb. Yani ona göre sipariş verin. Bütün barmağlarında bu arada sensor idare etmeye nesaf var. Yani bütün barmağlarına idare etmeye olur. Mən artık geçirdim sınavdan. Rəfiqəmin sifarişi de ona göre açıp size gösterebildim. İçini de göstereyim kızlar. Baxın. Çok kalın bir şeydi. Heyf ki, bunun papağları endirmə düşmüyüb. Bilmirəm, bu katalda var ya yox, amma papağı ilə dəst çıxsaydı, mən məmuniyyətlə götürərdim. Təşdi deyə sonra bu rəngdə nəsə tapmaq çətin olur. Və attım hədiyələrim qızlar. Mən əgər sifariş varsa qeydiyyatdan keçirəm hər dəfə. Başlayıram. Attım hədiyələrini götürməyə çalışmağa. Bu bilmirəm hansı attımdır. Deməli ilk attım, deməli kataloqun sonunda təqdim olunur hər kataloq. Qeydiyyatdan keçirsiniz və burada şərtləri yerinə yetirib ilk attımı qazanırsınız. İkinci attım paraşok və ləkə çıxarıcı vasitədir. Üçüncü attım 2 dənə 30 milli olan ətirdir. Bu dördüncü attımdır. Beşinci attımsa seriyanın adı yadımdan çıxdı. Bir dəqiqə. Hə,
qlam tim seriyasından olan dəstdir. Yəni addımlar həqiqətən həm sərfəli qiymətədir faberlikdə. Yəni kataloq qiyməti ilə məsələn 56 manatlıq sifariş yerləşdirəndə addım hədiyyəsini 9 manata götürmək olur. Yox, əgər kataloq qiymətinə 100 manatlıq sifariş yerləşdirirsinizsə, onda addım hədiyyələrini 3 manata götürürsünüz. Yəni mənim üçün sərfəlidir faberlikdə addım hədiyyələrini götürmək. Və keçək kataloqda olan endirimlərə. İlk öncə olaraq yeni məhsullarla başlayaq. Deməli, burada nələr var? Şampun və balzamlar. Yeni məhsullardır. Böyük həcmlidir. 380 ml-dir. Burada da həmin deməyək, başqa-başqa saç tiplərinə uyğun məhsullardır. Bu arada mən də sizinlə bərabər baxıram. Hələ vərəqləməmişdim kataloqu. Yenəcə Secret endirimdədir qızlar. Pour Toujours endirimdədir və bu ətir mənim çox xoşuma gələn ətirlərdən biridir. Sadəcə qalıcılığı azdır. Hələ ki fikirləşirəm növbəti kataloq götürməyə yox. Sonra burada kataloq qiyməti ilə 15 manatlıq sifariş yerləşdirirsinizsə, hər 15 manatlıq sifarişə bir ədəd ətri kataloq qiymətindən 9 manat əldə edirsiniz. Qızlar, bu çox yaxşı bir təklifdir. Niyə görə? Biri var 30 manata ya 40 manata ətrin özünü alasınız. Bir də var cəmi 9 manata 30 millisini alırsınız. Sınavdan keçirirsiniz. Tez-tez danışmaq istəyirəm. Çünki video uzanmasın. Tuşlar endirimdədir. Kölgələr, yəni tenlər endirimdədir qızlar. 3 manata çox yaxşı qiymətə gəlib. 6 manat idi səhv eləmirəmsə. Yaxşı salıblar. Bu pudra yenidən endirimdə olacaq. Çünki sevir pudraları. Sonra Beauty Lab seriyasından olan üz maskaları endirimdədir. Dodaq üçün paç var. Burada gözaltı paçlar var. Sonra bu maska detoksdur. Mən elə bilirdim bu maska vurulub soyulur, amma yuyulmaq üçün imiş. Bunların hamısından mən istifadə etmişəm. Bu xaric çox da xoşuma gəlir. Beauty Lab-ın üzə qulluq seriyası çox gözəldir. Sonra bu maskalar endirimdədir. Məndə olub hyaluron, aloe olub, kolagen olub. Bu üçü olmayıb, amma məhsullar həqiqətən tərifə layiq məhsullardır. Bu arada hər 15 manatlıq sifarişə bir ədəd maskanı 3 manat 50 qəpiyə götürmək olur kataloq qiyməti ilə. Əgər qeydiyyatdan keçmişsə 20% endiriminiz var. Prolixir seriyası endirimdədir. Həm də sizə deyərim ilin endirimidir. Yəni çox məsləhət görürəm ki, məhsullardan sifariş vurasız. Deməli, gözaltı paçlar 2 manat 30 qəpiyə super qiymətlə gəlib. Bu maska məndə var. Zapasda, əlimin altındadır hətta. Baxın, bunu mən 2 dəfə istifadə edirəm bu arada. Bir gün istifadə edirəm, sonra ağzını burub çox bərk sıxıram ki, hava keçməsin. Və sabahsı günü yenidən istifadə edirəm. Mən alanda 3 manat 50 qəpiyə idi. Bu kataloqda 2 manat 30 qəpiyə gələcək qızlar. 20% endirimlə bu su qiymət nədir? Və mənim çox-çox sevdiyim, yeni başladığım və hətta oğlumun yazdığı Prolixir seriyası qızlar çox gözəldir və mən baha almışdım bunları 2 kataloq qabaq. Bir senin belə endirim olacaq heç almazdım, gözləyərdim. Yəqin ki, kremin birini də götürəcəm. Çünki mən 6 manata mənə gəliş qiymətinə götürmüşdüm. 7.57 mən götürəndə. Yox, bu. Bu 15 manat idi mən götürəndə. Burada 11.89-a gələcək. Kremlər ümumiyyətlə su qiymətinə veriləcək qızlar. Çox məsləhət görürəm. Çünki krem yağlı qış üçün dəriyə tez hopan, dərini gözəlləşdirən həqiqətən çox gözəl bir seriyadır və tərifləməklə bitirə bilmədiyim bir seriya ola bilər. Bu arada yəqin ki üzümüzə gələn həftə istifadə etdiyim məhsullar haqqında yenidən məlumat verəcəm. Bitən məhsullar da var və onların içində Prolixir də olacaq, Zimanın əl kremi olacaq. Bunları çevirmək istəyirəm.
Bu seriya yuxu gətirici seriyadır, belə deyim. İnsanı rahatlaşdıran, yuxuya hazırlayan bir seriyadır. Qəribə qoxusu var, şirinsi, belə ədviyəli qoxusu var, amma pis deyil. Məndə bir məhsulu var, duş üçün rahatlaşdırıcı gel. Yox, gel yox, krem yağ. Bu arada dərsi quru olan xanımlarımıza məsləhət görərdim ki, yağ tərkibli duş jellərindən istifadə eləsinlər. İki məhsul aldıqda endirimlə gələcək bu arada. Yaxşı qiymətlərdir. Qızlar, bu çöpüklə mən bir dəfə üzümü yumuşam və ona görə sizə məlumat vermirəm. Gərək məhsulu davamlı olaraq bir həftə istifadə eləyəsən ki, onun təsir haqqında nəsə bir anlayışın ola. Sadəcə bir dəfə yumuşam üzümü, ona görə məlumat vermirəm sizə. Qızların çoxusu yazıb bu məhsul haqqında məlumat, amma dediyim kimi gərək davamlı istifadə edeyim ki, mən onun haqqında sizə məlumat verim. Hələ ki üzümə geli çoxdur, skrab çoxdur, ona görə onları bitirməyə çalışıram. Onlar bitəndən sonra artıq bu məhsulu sizə məlumat verəcəm. Burada üz üçün blur krem endirimdə olacaq qızlar. Bundan mən istifadə edirəm. Xüsusən də makyaj altı baza kimi çox gözəldir. Məsləhət görərdim. Həqiqətən gözəl effekti var. Sonra burada mənim çox-çox sevdiyim əl kremi. Ay, elə bildim bu da kremin qiyməti yox, 5 manata gəlir. Bu kremdən kimsə istifadə edibsə mənə məlumat verərdi. Həm qoxusu, həm də teksturası barəsində. Elə bildim bu kremin qiyməti 3 manat 60 qəpik. Heyf. Qızlar, burada aromaterapiya olan seriyada endirim demeyeyim, amma yeni məhsullardır deyə sizə təqdim eləmək istədim. Deməli, belə şarikli başlığı var və müəyyən nöqtələrdə istifadə etməklə sakitləşdirici effekt almaq olur. Baxın, burada da həmin nöqtələr qeyd olunub. Aktiv nöqtələr. Məhsulları sadəcə göstərdim, çünki mənim heç bir anlayışım yoxdur bu məhsullar haqqında. Bu yağlar xüsusi aparatda istifadə olunur. Sonra belə evin qoxusunu dəyişmək üçün, deyim də, ev üçün olan ətirlərdir. Bu ətirlər həmişə bahalı məhsullar olurlar bu arada. Qiyməti tapmıram. Sprey var, şam var. Amma bunu tapmadım. Nəysə, yəqin gözümdən yayındı. Ha, buradadır. Diffuzor çubuqlarla 30 manat. Wow. Deməli, hər dəfə endirim görəndə sizə təqdim eləyəcəm. Bu ətirlər əslində bahalı ətirlərdir, amma bu kataloqda cəmi hərəsi 18 manata gələcək. Sonra burada da yeni bir məhsul var. Əgər adını düz oxuyuramsa, Glacier. Ya da düz oxumuram. Bu nədir deməli? Parfümləşdirilmiş zərli kirşan. Maraqlı bir şeydir. Cəmi 6 qramdır. Amma qiymət dəhşət bir şeydir. Sonra yeni qadın ətri bunu da təqdim edeyim. Fransız parfümeri Amandine Marie. Wow. Sonra burada dəst olaraq ətir plus duş jeli 9 manata yeni il hədiyəsi olaraq qızlar Faberlikdən həqiqətən hədiyə vermək sərfəlidir belə deyim. Sonra Vesta Divita. Bilmirəm nə olubsa, beynim qavramır dediklərmi. 19 manat 19 qəpiyə. Bunun səfirəmizə balacası var idi məndə. 15 milli olanı. Kaori 2 formada olanlar endirimdə olacaq. Yəni qiymətlər həqiqətən şok qiymətlərdir. Qızlar, bu pomada da məndə var. Təbii bej rəngində çox qəşəngdir. Xüsusən də qışda həm dırnaq neydi dırnağımdakı laqı gözüm qaldı. Dodağı nəmləndirir, həm gözəl rəng verir. Nude rənglərdir və qışa həqiqətən gözəl bir şeydir.
ağzı magnetlə bağlanır deyə açılma ehtimalı sıfırdır. Rahatlıqla yanınızda daşıya bilərsiniz. Bu pomada isə mənim üçün necə deyim, maraqlı bir məhsuldur. Əgər hansınızsa istifadə edirsinizsə, zəhmət olmasa mənə məlumat verərdiniz. Əgər bu mən dediyim pomadadırsa, onda mən bundan götürmək istəyərdim. Bilirsiniz hansı pomada? Bəlkə də kanalı izləyənlər biləcək xanımlarımız. Mənim fabrikdən bir qara qablı, ağızda maqnitlə bağlanan bir sevimli rəngim var idi. İndi o bitib, artıq qabını da atmışam, heyf. Həmin əgər o seriyadırsa, bu rənglərdən ikisindən birini götürərdim. Qızlar, burada Blesk super qiymətə gəlib. Oy, Blesk-dir bu. Bəli-bəli, elə bilim səhv yazıb. Sonra burada da başqa bir dodaq üçün gel yağ var, o da endirimdən gəlib. Və hamının sevimli tuşu Maxi. Bu kataloqda 15 manata sifariş yerləşdirən hər kəs hər 15 manata bir ədəd tuşu cəmi 6 manata katalog qiymətlə götürə bilər. Qızlar, bu yaxşı təklifdir həqiqətən. Sonra burada bir yeni tonal var. Yaxşı qiymətə gəlib. Üz üçün nəmləndirici krem. 2-3 rəngdədir. Maraqlı qablaşdırılması var. SPF 25-dir. Laklar ən çox soruşulan məhsullar olur həmişə. Ona görə rəngləri göstərmək istəyirəm sizə. Düzdür, ucuz gəlməyib. Yəni, bu qiymətə az bir insan özünə lak alar. Hətta mən lak manyakı ola-ola bu qiyməti özümə almıram lak. Fabelikdən xahiş eləyərdim ki, əvvəlki 3 manat qiymətlərini geri qaytarsın. Bunlar göstərmək istəyirəm qızlar sizə. İstədiyiniz səhifədə saxlayıb videonu baxa bilərsiniz. Çünki yeni il hədiyəsi olaraq Beauty Cafe məncə hər kəsin sevimlisi ola bilərdi. Belə çevirəm şərhsiz. İstənilən iki məhsula indirim var burada. Ay, kamera getdi. Fabelik Baby seriyasına indirim var qızlar. Həm də yaxşı indirimdir. Əgər almaq istəyirsinizsə, məncə yaxşıdır. İstənilən iki məhsula indirim var. Şokoladlarda da indirim var. Göstərim. Bu yeni bir məhsuldur. Şəkərsiz, südlü, künç şokolad, asarti. Bəlkə kiməsə lazım olar. Bunları belə rəyələyəcəm. Ha, bu da ədviyyat. Düzgün ədviyyatı seçmək. Ümumiyyətlə, mən yəni, sevmədiyim ədviyyatı yeməyə tökə bilmərəm. Ona görə elə bir şey heç vaxt almıram. Proteinli batonlar, suplar. Burada da istənilən iki məhsula indirim var. O iki səhifəyə aid idi ancaq. Və qrinli. Burada məhsul yenidən indirimdədir qızlar. Bunu mən belə indirimlə götürmüşdüm keçən dəfə. Deməli, yumaq üçün qatılaşdırılmış biagel 3-ü 1-də çiçək mixli. Həm ətri gözəldir, həm də 25 yuyulma yazılıb, amma heç olmasa 35 yuyulma kimi getdi. Duru olmağına baxmayaraq azacıq bəs edirdi. Paltar yuyana bütün ailə üçündür 0 plusda allergik reaksiya səbəb olmur. Ümumiyyətlə, Grinlinin məhsullarına indirim var qızlar. Ona görə göstərmək istəyirəm sizə. İki istənilən yuyucu toza indirim var. Qiymət yaxşı gəlir. Ləkə çıxarıcılar indirimdədir. Sonra soba və filtrə üçün olan hər iki vasitə indirimdə olacaq. Ən çox sevdiyim maye sabunlar, heç bir firmaya dəyişmərəm. 2 istənilən məhsul, 3 manata hərəsi.
istiyorum. Ayakkabılar için olan vasiteler endirimde olacak. İki istənilən məhsul endirimlendi. Məndə ayakkabı için olan süngər var. Çox da xoşuma gəlir. Bu arada aramaniyaların qiyməti səhv gedib. Kitabda belə endirimleri göstermek istedim sizə. Bu pomada çox yaxşı endirimle gəlib. Expert'in seriyası yeniləndi deyə köhnə seriyalar endirimə çıxarılıb. İki məhsul endirimdən gəlir. Burada da iki antiperspirant götürdüyü də çox yaxşı endirim verir. Burada iki istənilən məhsul götürdüyü də çox qəşəng məhsullardır. Yararlanın məncə. İstənilən məhsul. Bu kremlərdə məndə olmayıb deyə rəy bildirmirəm. Və bu qədər. Bu kataloq da qeydiyyatdan keçib 39 manat kataloq qiymətinə sifariş yerləşdirsəz, növbəti kataloqda da, yəni ikinci kataloqda da 30 manatlıq sifariş yerləşdirsəz, Seulun belə bir gözaltı paçları, gözaltı demeyim de üz üçün olan paçları sizə cəmi 3 qəpiyə hədiyə kimi gələcək. Bu qədər qızlar, like düyməsini basmağı unutmayaq. Hələlik.